Axşamınız xeyir. Günün son xəbərlərini nəzərinizə çatdırırıq. Studiyada mən Mehin Kərim. ABŞ-ın Menlo Park şəhərində yerləşən Facebook-un baş ofisinə aid binalardan biri təcili şəkildə təxliyə edilib. Bu barədə Reuters informasiya yayıb. Məlumata görə binanın boşaldılmasına səbəb partlayıcı qurğu yerləşdirilməsi şübhəsi olub. Faktla bağlı araşdırma başladılıb. Ermənistanın həbsdə olan sabiq prezidenti Robert Köçəryanın tərəfdarları etiraz aksiyalarına başlayıblar. Prezidenti Azadlıq qrupunun üzvləri Yerevanın Respublika meydanında toplaşaraq Köçəryanın azadlığa buraxılmasını tələb ediblər. Qeyd edək ki, Ermənistanın ikinci prezidenti 2008-ci ilin martın 1-də ölkədə keçirilən etiraz aksiyalarının dağıdılması zamanı 10 nəfərin ölümü və konstitusiya quruluşunu devirmək cəhdi ilə əlaqədar açılan cinayət işi çərçivəsində ittiham olunan Robert Köçəryan dekabrın 8-də həbs olunub. Amil Xəlilin təqdimatında yayınlanan Olar Olmaz verilişində bu dəfə tənha qadının problemi işıqlandırılıb. Binanın birinci mərtəbəsində qalan Dursun xanımın evinin altında, yəni zirzəmisində sex fəaliyyət göstərir. Xanım bildirib ki, sexin səsindən nə gecəsi var, nə gündüzü. Rəynəmə zamanı isə evdə iydən dayanmaq olmuş. Xanımın şikayəti əsasında sexə gedən Amil Xəlil məkana daxil ola bilib. Sexin sahibi isə bəy sexin fəaliyyətini dayandırdığını desə də, teleaparıcı bu iddia ilə razı olmayıb. Görüntülərdən də görünür ki, bu sex çalışır və xanımın dedikləri öz əksini tapır. Çıxış yolunu rüşvətdə görən sahibkar teleaparıcıya gəl hörmət edim efirə getməsin deməklə məsələni gizlətməyə çalışıb. Daha sonra Amil Xəlil 1-2 manata görə çarəsiz insanların probleminə göz yuma bilmərik deyərək məsələni gündəmdə saxlayacağını bildirib. Qeyd edək ki, Amil Xəlilin bu verilişində tez-tez açıq rüşvət görüntüləri yayımlanır. 2019-cu ilin yanvarından etibarən siqaretlərin qiyməti bahalaşacaq. Siqaret istehsalçıları tərəfindən mağaza və marketlərə dekabrın 28-dən yanvarın 4-ünə siqaret paylanılmasının dayandırılacağı bildirilib. Həmçinin yanvar ayından etibarən qiymətlərdə 20-50 qəpik arası bahalaşma olacağı barədə xəbərdarlıq edilib. Qeyd edək ki, bir neçə gün öncə vergi məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun Milli Məclisdə müzakirə edilərək qəbul olunub. Dəyişikliyə görə Azərbaycanda istehsal olunan alkoqollu, alkoqolsuz, energetik içkilər, siqarlar, elektron siqaretlər aksiz vergisinə cəlb ediləcək. Məcəllənin 190-cı, yəni aksizli malların siyasi və vergi dərəcələri maddəsində edilən əlavəyə əsasən, alkoqollu energetik içkilərin hər litrinə 2 manat, alkoqolsuz energetik içkilərin hər litrinə 3, siqarların, o cümlədən ucları kəsilən siqarların hər bir ədədinə 1, elektron siqaretlər üçün mayenin hər litrinə 20 manat aksiz vergisi tutulacaq. Bakıda polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Cinayət Məcəlləsinin 2 maddəsi ilə axtarışda olan Haşimova saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Haşimova Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 243-cü, yəni fahişəliyə cəlb etmə və 244-cü, yəni əxlaqsızlıq yuvaları saxlama maddələri ilə axtarışda idi. Fakt üzrə araşdırmalar davam etdirilir. Bu ilin iyununda başa çatan Maşın Show-dan Roza Zərgərlinin qazandığı avtomobilin aqibətinə nəhayət şounun prodüseri və aparıcısı Murad Dadaşov aydınlıq gətirib. Xalq artisti bununla bağlı Zaurun ötən maşının aqibəti necə oldu sualını cavablandırarkən bizim nəsəndə açıqlayıb. Murad Dadaşov Rozanın imtina edərək xeyriyyə üçün istifadə edin dediyi avtomobilinin aqibətindən danışarkən maraqlı məqamın üstünü açıb. Şoumen açıqlaması zamanı Roza Zərgərlinin maşından imtina etməsinin əslində səbəbinin başqa olduğuna diqqət çəkib. Roza orijinal adımlı bir insandır. Maşında orijinallığından geri qalmadım. Şounun bitməsi ərəfəsində bir ideyası var idi. Amma final günündə belə fikir söylədi ki, mən maşını götürmürəm. O istədiyi şərtlə ilə maşını ala bilmədiyi üçün dedi. Yox, mən o zaman maşını götürmürəm. O maşının aqibəti ilə bağlı bizə çoxlu müraciətlər olunub. Bu maşının sonuna qədər ondan qabaqki maşının, yəni Rozanın imtina etdiyi maşının aqibəti həll olunacaq. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədrinin sabiq birinci müavini Abutalib Qasımov vəfat edib. Bu barədə mərhumun qohumları məlumat veriblər. Qasımov Culfanın Saltaq kəndində dəfn edilib. Xatırladaq ki, Qasımov 1956-cı ildə Culfa rayonunun Saltaq kəndində anadan olub. O, 1994-1995-ci illərdə Naxçıvanın təhsil naziri, 1995-2000-ci illərdə Naxçıvan Muxtar Respublikasının Ali Məclisi sədrinin birinci müavini vəzifəsində işləyib. 1995-2005-ci illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin deputatı olub. Xəbərlər proqramımızın sonuna gəldik. Siz isə TV8-i izləməyə davam edin.